Xəlifə Haftar Türkiyənin Liviyada xidmət edəcək əsgərlərinin hərbi xidmətinin uzadılması ilə bağlı qərarına qarşı qalmaqallı açıqlama verib. Yeni Avaz.com sözcüyə istinadən xəbər verir ki, Haftarın fikrincə Türkiyə bu qərarla müharibə yolunu seçib. Bu səbəbdən Haftar öz tərəfdarlarını Türkiyəyə qarşı müharibəyə hazır olmağa çağırıb. Haftar bu açıqlamasını Liviyanın müstəqilliyinin 69-cu il dönümü münasibəti ilə keçirilən tədbirdə səsləndirib. Qeyd edək ki, Türkiyə Liviyaya göndərəcəyi əsgərlərin hərbi xidmətinin 18 aya kimi uzadılması ilə bağlı qərar qəbul edib. Qərarın 2 yanvar 2021-ci il tarixindən tətbiq olunacağı deyilir.